Sabirabadda ər arvadını balta ilə qətlə yetirib. Verilən məlumata görə qətl hadisəsi Sabirabad rayonunun Hacıbəbir kəndində qeydə alınıb. Həmin kəndin sakini 1974-cü il təvəllüdlü Məmmədov Eyvaz Xeyrullu oğlu qısqanclıq zəminində həyat yoldaşı 1979-cu il təvəllüdlü Məmmədova Təranə həmin qızına baş nahiyəsindən 3 balta zərbəsi vuraraq qətlə yetirib. Onların birgə nigahından 2 övladı var. Məmmədov saxlanılıb. Faktla bağlı Sabirabad prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır.